Çay bilgisi və çayın evdə kibar ortamlarda törənlə tükətimi yenə də burada da gelişmişliyin, inkişaf etmişliyin bir vasitəsidir, göstərmənin bir vasitəsidir. Xüsusi təfərrüatlı çay partiləri Çin və Yapon çay ziyafətlərinin bir İngilis variantıdır olaraq doğur və partilərdə demək çay Çindən ixal edilən o kibar porselen fincanlarda ikram edilirdi. Çayın necə hazırlanması, rütbələrə görə qonaqlara hansı sırayla verilməsi, təqdim edilməsi, hansı yeyəcəklərlə hətta təqdim edilməsi və qonaqların da ev sahiblərinə necə təşəkkür etmələri barəsində bilgilər paylaşılırdı. Çay yalnızca bir içki değildi. Tamamilə yeni bir günortadan sonra yeməyi halına gəldi. Çay ikramında başqa daha bir yenilik də meydana gəldi Londonda. Deməli, Londonun çay bağçalarının ortaya çıxışıydı. 1732-ci ildə ilk açılan çay bağçası olan Vauxhall Gardens vardı və ortaya çıxdı. Və bu içərisində aydınlanmış yürüyüş yolunun olduğu, platformların olduğu, sonra çaydan və başda da bu çayın yanında nələrin tükətilə biləcəyi, o kərə yağlı çörək başda olmaqla üzrə çayın yanında tükətiləcək o yeməkləri olan bufetlərin də olduğu, digər içəcəklərin də satıldığı, həmin bu bufetlərin də olduğu bir göstərişli çay bağçaları idi. Və bu parklar, çay bağçaları qarşı cinslərin görüşdüyü gənc qadınlara, gənc erkəklərə çay ikram edildiyi populyar bağçalar idi. Bizdə şeyə gedirdilər, səhəndlərini alıb bulaq başına gedirdilər. Və çay bağçaları demək, qəhvəxanalardan uzaq tutulan qadınlar arasında xüsusilə populyar olmuşdu. Yoxsullar üçün çay getdikcə daha əlverişli bir dəbdəbə, lüks, arxasıca da hətta daha sonra məcburi bir ehtiyac oldu. Az miqdar çayı düşünün, çox suyla dəmləyərək və yaxud da yəni dəmləyib çoxaldaraq və yaxud da istifadə olunmuş çay yenidən istifadə kimi hilələrlə nəticədə, yəni bir şəkildə artıq çayı bir formada hər kəsin süfrəsinə, mənzilinə soxdu.